Salam, salamlayıram hər birinizi, səssizliyi dinlə kanalına xoş gəldiniz. Mən bugün sizə diş ağrısından, möhtəşəm diş ağrısından danışmaq istəyirəm. Dişimin ağrısını nə ilə sakitləşdirdim, hətta nə ilə tamamilə kəstim. Gördüyünüz kimi bu mixəydir, çox sevirəm mən bu bitkini, bitkini deyəndə bu ədviyyatı. Bu bildiyimiz mixəydir, türk dilində karanfil deyilir və möhtəşəm bir bitkidir, möhtəşəm bir neymətdir deyə bilərdim ağrı kəsici olaraq. Mən bundan sadəcə diş ağrısı üçün yox, başqa ağrı kəsici və başqa üzümüzdə, gözümüzdə istifadə edəcəyimiz, yəni gözəlliyimizdə istifadə edəcəyimiz bir vasitə kimi də istifadə edirəm. Onu zamanla sizə başqa-başqa videolarda təqdim edəcəm, indi bir-birinə qarışdırmaq istəmirəm. Mən bugün danışmaq istəyirəm diş ağrısından. Dişimin ağrısını nə ilə kəstim? Bu mixə ilə kəstim. Necə? Deməli, diş ağrısı istəyir bulomlanmış diş olsun, istəyir kökü çürümüş diş olsun, istəyir sadəcə sinirsəl diş ağrısı olsun. Əlbəttə ki, diş ağrısı üçün həkimə əgər dişimiz çürüyürsə, gedəcəyik. Bu heç. Yəni, çürüyübsə, müalicə ehtiyacı varsa, bulomlamağa ehtiyacı varsa, yəni diş dolğusuna ehtiyacı varsa, nə olur olsun ehtiyacımız, biz diş həkiminə gedəcəyik. Amma mən bir ay bundan sonra diş həkiminə gedəcəm. O vaxta qədər mənim dişimdə möhtəşəm bir ağrı oldu anidən və ən son dişimdə, ən son üst damaqda, ən son dişimdə bu ağıl diş adlanır. Onun birini mən bir neçə il bundan öncə çəkdirmişdim və mən bildim ki, nə çəkdim ondan. Möhtəşəm bir ağrıdır və dişin özü yoxdur. Sizə bunu deyirəm, sizdə də belə bir problem varsa rahatlıqla istifadə edə bilərsiniz. Dişin özü üstə ümumiyyətlə yoxdur. Artıq sınıb, çürüyüb və ətin içində də dişin çürümüş bir kökü var. O da sağlam bir kök deyil də, yəni çürümüş bir kökdür. Onu çəkmək üçün həkim mütləq o əti yarıb, o əti aralayıb, o kökü çıxartmalıdır. Mən də bu günlərdə həkimə gedə bilməyəcəkdim və bir ay mənə vaxt lazım idi. Neynədim? Mixəyi, o möhtəşəm istəyir dişiniz dolğulu, yəni bulomlanmış olsun, yəni ki, dolğulu dişiniz olsun, çürümüş dişiniz olsun və bilirik ki, diş ağrısı ən çox gecə saatlarında, axşam, gecə yuxudaykən və gecə yatmamışdan öncə, yəni gecə saatlarında çox möhtəşəm oyanır, insanın bütün beynini, hansı tərəfdən ağrıyırsa, bütün beynini o tərəfdən qurudur, başınız ağrıdır, bütün sümüklərini ağrıdır, bir sözlə canını alır. Bunu diş ağrısı çəkənlər bilir, çəkməyənlərə də heç arzu eləmirəm. Belə bir mixəy götürürük. Mixəyimiz, onu deyirəm, deyim ki, qeyd edeyim, almadan öncə biz hər zaman mixəy alanda onun təzə olduğuna fikir verək. Təzə deyəndə biz nə zaman getsək ki, bizə mixəy verir, təzədir deyəcək, təzədir. Yəni, çox halda deməyəcəklər ki, köhnədir. Yəni, bu mixəy də bizdə neçə vaxt da alınıb. Amma yenə də hələ ki, köhnə mixəy deyil. Bunun təzəliyini nə zaman biz bilirik? Alanda hər zaman bir rənginə baxın. Rəngi çox, yəni qəhvə rəngi olur, qəhvəyi rəngdə olur rəngi, o heç. Amma bir də var, qaraya çalır artıq. Tünd rəngdədir və qara rəngdədir. Onlar təzə deyil. Əlimizdə sıxanda ovulur, tökülür. Baxın, bu ovulub tökülmədi. Onlar təzə deyil. Artıq, belə deyək də, ömrünü doldurub o mixəylər, yəni karanfillər. Bu ovulub tökülmür heç biri. Nə qədər sıxsan, bəlkə biraz, yəni başları rahatlıqla ovulub tökülürsə, onlar təzə deyil. Mütləq biz təzə deyəndə nə nəzərdə tutulur? Bütün bitkilər elədir, ədviyyat da onu kimi, yəni bitki quruları da onu kimi. Bir il müddətində öz keyfiyyətini saxlayır. Mən bunu əlimdə sıxdıqca bunun möhtəşəm bir iyi ətri yayılır. Çox gözəl ətri var. Ümumiyyətlə, mixəy ağrı kəsicidir. Uzatmadan gələk əsas mövzumuza. Mən neynədim, necə istifadə elədim? Bir mixəyi və yaxud iki mixəy dişinizin ağrısına baxır. Möhtəşəm, o çox güclü ağrıyırsa, iki dənə də mixəy ola bilər. Qoyursunuz ağzınıza, saxlayın ağzınızda, ağız suyundan o istanacaq. Hiss edirsiniz ki, diş ağrısı yavaş-yavaş ağrımağa başladısa, o üzü axşama gedirsə, onsuz da o gecə möhtəşəm bir ağrı ilə sizi oyandıracaq, yatmış olsanız belə. Qoyursunuz ağzınıza, ağız suyundan onu yavaş-yavaş istadın və yumuşaldıqca ağzınızda, mən belə elədim və inanılmaz da nəticəsini gördüm.
ağzımda saxladım onu. İstandıqca yumşalır istər istəməz və onu dişiniz hansı tərəfdə ağrıyırsa o tərəfdə saxlayın. O dişlərinizin arasında saxlayın. Və istandıqca bunu yavaşca dişinizlə sıxın. Dişləyən kimi də elə bil ki, sıxın, amma qopartmayın, çeynəməyin. Yüngülcə bir dəfə belə dişinizi belə batırın. Çubuğu olsun, başı olsun, fərqi yoxdur. Ağzınıza xəfif yandırıcı, acımtıl dad yayılacaq. Bunun tamıdır. Yəni, itələyici acı dadı yoxdur. Bir balaca dilinizi yandıra bilər. Yəni, sanki belə yandırıcı bir tamı var. Amma narahat eləyən tamı yoxdur. Mənə əksinə çox xoş gəldi o tam. Bir yumuş, yəni bir neçə dəqiqədən bir onu dişinizlə ağrıyan tərəfində sıxın. Yüngülcə sıxın. Hər bir neçə dəqiqədən bir yüngülcə sıxın. Əlbəttə sıxıldıqca qopacaq da, çeynənmiş hala da düşəcək. O ağrıyan tərəflə onu sıxın, sıxın yavaş-yavaş. Onun hər dəfə acısı yayılsın bütün dişinizin dibinə, dişinizin ətinə, damağına. Və bunu yavaş-yavaş sonra çeynin. Çeynin, əgər dişinizdə örtü, dolğu yoxdursa, örtü dedim. Səhv elədim, dolğu yoxdursa, yəni blomlanmamış dişdirsə, üstü açıq ola bilər, çürüyüb ola bilər, yox. Yəni, içi varsa dişinizin, bunu çeynəyin, çeynəyin, çeynənmiş halda həmən dişinizin içinə qoyun. Və sıxın ağzını, saxlayın, o dişin içində qalsın. Yəni, onsuz da qalacaq. Mənim dişimdə rahatlıqla qaldı, çünki bütün içi yoxdur, ətin içində bir kök var. Rahatlıqla o üst damaq olmasına baxmayaraq qaldı onun içində. Qoyun qalsın. Mən onu 2 gün saxladım. Yəni, dəyişərək saxladım da. Axşamdan səhərə qədər birini saxladım. Səhər durdum, dişlərimi yudum. Və ikincisini eyni üsulla ağzımda istatdım. Və yenə də 2 gündən sonra məndə elə bil o diş ağrısı yox idi. Hətta nəinki bir dişim, 2 dişim ağrıyırdı. Amma bilmədim ki, onun ikisi də ağrıyır. Yoxsa birinin ağrısı, biri altda, biri üstdə. Üstdə olan ağrı diş idi, altda olansa bulomlanmış dişiydi. Ən qorxduğum odur ki, o birisini zülümlə də olsa çəkdirəcəm. Amma bulomlanmış dişi içini sökülməlidir, bulomu təmizlənməlidir və baxılmalıdır. Orada yəni nervi qalıbsa, onun problemi varsa təmizlənib, o mənim gözümə bir başqa durmuşdu. Onsuz da mən diş həkiminə gedəcəm. Hardasa bir 20 gündən sonra, 15 gündən sonra diş həkiminə gedəcəm. Yuxarıdakı o çürüyüb, çürüyü dişi saxlamaq olmaz. Ağıl dişi də elədir ki, artıq çürüyüb, dağılıbsa, onu müalicə də eləmək olmur. O mütləq artıq çəkilməlidir. Onu mən çəkdirəcəm. Amma böyük ehtimal elə bilirəm ki, o elə o çürüyü dişin ağrısıdır. Bütün damağımı ağırdan və aşağıdakı dişə də o dərəcə təsir edən. İnanın, başımı daşa vurmaq istəyirdim. Yəni, başımın bütün sümükləri ağrırdı və hətta bir neçə gün öncədən mən dişimi sıxa bilmirdim, o tərəfinə nəsə yiyə bilmirdim. Dişim yox, sanki dişin kökünə nəsə batırdı, sanki dibi çirkeləyən kimi. Damaqlar ki, çirkeləyəndə üstünə basa bilmirsən, elə bir ağrıdır, göynədir. Diş kökləriniz, diş ətiniz elə bir ağrı var idi. Yəni, dişin kökündə iltihab varsa təmizləyəcək, dişin kökündə problem varsa, soyuq dəymə varsa, əgər məndə böyük ehtimal iltihab və yaxud soyuq dəymə var idi, çünki yay aydı və məndə çox suyu çox soyuq içirəm. Çox soyuq bir neçə dəfə buzlu su içdiyimə görə böyük ehtimal diş ətlərimdə soyuq dəyməsi olub, bəlkə də iltihabı olub. Tər təmiz, elə bil ki, o ağrı, maşallah olsun, göz dəyməsin, o ağrı qətiyyən yoxdur. Diş dibində iltihablanma varsa təmizləyəcək, soyuq dəymə varsa təmizləyəcək, sinirsəl ağrıdırsa tamamilə aradan qaldıracaq rahatlıqla. Və biraz dediyim kimi, ağzınızda hansı tərəfdə ağrıyır, çeynəyin o tərəfinə, qoyun acısı tamı yayılsın, narahat olmayın onun acısı, biraz keyləşdirə bilər dilinizi, o yandırıcı tam. Zərəri yoxdur, çünki biz bunu aşırı dərəcədə istifadə etmirik, ya bir, ya iki dənə belə sağlam bir mixək götürəcək, yəni karanfil götürəcək. Çeynin və o dişin içinə yerləşdirin. Əgər dişiniz blomludursa, yəni dolğulu dişdirsə, içinə yerləşdirə bilmirsinizsə, müəyyən qədər o tam da düz deyil axı, müəyyən qədər bir çöküntüsü var. Çeynin onun içində saxlayın və çeynədiyinizi də dişinizin dibində, ətlərinin qırağında, dişinizin dibində saxlamağa çalışdırın. Və bu çeynədikcə də o yayılan o maddə, o yayılan ağız suyla bərabər, onsuz da diş köklərinizə gedəcək.
Bunu eləyin, inanın, tərtəmiz diş ağrısından qurtulacaqsınız. Tərtəmiz. Və bunu necə eləyin, neçə dəfə eləyin? Mən dediyim kimi 2 gün dalbadal elədim. Axşamdan qoyun səhərə qədər. Səhər dəyişin bir başqasını. Ehtiyac varsa, mənə 2 günə təsir elədi, tam keçdi. Ola bilər ki, sizin dişiniz çox... Əsas odur ki, misal üçün ola bilər bayram günləri olsun, həftə sonu olsun, bizə bir neçə gün lazımdır həkimə getməyə, amma dişinizdə çürük varsa, artıq dişiniz çürüməyə başlayıbsa, bundan ağrısını sakitləşdirə bilərsiniz. Diş əti iltihabını buna təsir edə bilər və çox gözəl effekt ala bilərsiniz. Amma dişin özü çürüyübsə, çürük dişi saxlamaq nəinki dişlərə, yanındakı dişləri də məhv eləyəcək, amma orqanizmanızın özünə də mədə bağırsanız, bütün bədəninizə ziyan vuracaq. Ona görə çürük dişinizi mütləq müalicə elətdirin və yaxud həkiminin məsləhətinə baxın, çəkdirin və yaxud müalicə elətdirin. Amma bir neçə günə, yəni axşamdan səhərə qədər və yaxud bir neçə gündən sonra həkimə getməlisinizsə, o günlər ərzində təbii ağrı kəsici. Bir sözlə, təbii ağrı kəsici və təbii müalicə edici. Yox, dişinizin özündə bir problem yoxdursa, sadəcə diş ətlərinizdə iltihablanma varsa, soyuq dəymə varsa, çox soyuq su içmisinizsə, yəni soyuqdan yaranan bir bəzi problemləri, hə, onu mixa ilə tamamilə aradan qaldıra bilərsiniz. Və yaxud suda dəmləyib ağzınızı qarqar eləyə bilərsiniz. Mixəkləri isti suya atın, qaynar suyun içində bir stakanda ağzını nəlbəki qoyun belə bir şey, çevirin ağzına qalsın bir 5-10 dəqiqə. Ondan sonra onu götürün, dişlərinizi qarqar eləyin, biraz ağzınızda saxlayın o suyu. O da çox gözəl təsir eləyəcək. Amma ki, çürük dişi artıq müalicə etmək mütləq lazımdır. Bugünlük bu qədər. Mən sizə mixək haqqında danışdım, yəni diş ağrısı haqqında danışdım, mixəyin dişimizə olan faydalarından danışdım. Amma ki, mixəyin başqa faydaları da var, nə kimi faydaları var, onları da zamanla başqa videolarda sizə çatdıracağım. Mən izlədiyiniz üçün təşəkkür edirəm, mən izləməyə davam edin, sağ olun.